Ümumiyyətlə, tibbdə sirkumsiziya dediyimiz, yəni sünnət dediyimiz məsələ biraz mübahisəli məsələdir. Tibbi tərəfdən baxdığımız zaman sünnətin bir çox faydaları təsdiq olunmuşdur. Xüsusilə Afrikada aparılan geniş elmi araşdırmalarda AIDS virusunu reseptorlarının sünnət dərisində olduğu elmi olaraq aşkarlanmışdır. Hətta kütləvi aparılan sünnətlər nəticəsində 40%-ə qədər bir azalma faizi olduğu virusun yayılmasında azalma faizi müşahidə edilmişdir. Bundan başqa infeksiyasidir ki, yol infeksiyası keçirən uşaqlarda mütləq şəkildə sirkumsiziya, yəni sünnət tövsiyə edirik ki, ən az 5% infeksiya keçirmə riskini azaltmaqdadır. Bəzən isə yapışıqlıq olub, fimoz dediyimiz problem yarana bilər ki, uşağın kəskin sidik ləngiməsi problem yaradır və bu bütün cəmiyyətlərdə, yəni bütün toplumlarda, nəinki müsəlman, digər toplumlarda da fimoz problemi olduğu zaman mütləq şəkildə sünnət edilir və eyni zamanda sünnət dərisində yaşayan bəzi viruslar qadınlarda uşaqlıq boyunu xərçənginə səbəb olmaqdadır ki, bu araşdırmada da yəni müsəlman toplumunda bu problemin digər toplumlara görə daha az olduğu isbatlanmışdır.